Qardaş, boşa da məni. Boşa da məni. Boşa bu cəmat bir... Tələsməyin də, tələsməyin. Biraz da gözləyir. Hər kəs xatirənin boşandığını iddia etdi. Məşhurun açıqlamaları təhrif olunub tamaşaçılara səhv çatdırıldı. Səhər yuxudan durmuşam, görürəm, hamı yazıb ki, xatirə yoldaşından ayrılıb. Öz-özümə dedim ki, ay Allah, mən nə danışmışam ki, belə... Xatirə ilk dəfə olaraq ailəsindəki son durumu ilə bağlı birinci və axırıncı dəfə danışdı. Elə bir şey olsa, eybi yox. Deyərəm ki, indi olub, indi nə vaxtsa bu çıxmalıdır da. Amma doğrudan da elə bir şey olmaya, yəni necə vermək olar bu, xəbəri necə çatdırıb insana? Dost tanışlardan soruşam ki, mən nə demişəm orada, nə danışmıram? 2018-ci ildə ən gözəl bir arzum yerinə yetdi. Bu ən gözəl arzunu əgər siz nəzərdə tutduğunuzdursa, bu necə ən gözəl arzu ola bilər ki? Bu heç bir xanım üçün gözəl arzu ola bilməz axı. Yəni bunu ən azından cəmaata düzgün çatdırın. Allah uzaq eləsin. Elə bir şey yoxdur, amma olsa da mən ona hamıdan birinci özüm Instagramımda səhər yuxudan duran kimi yazacağam. Deyəcəm ki, belə oldu, belə oldu əziz tamaşaçılar. Amma elə bir şey yox. Bu hələ harasıdır. Xatirə İslam qadağa qoydu. Mən artıq müsahibə verməyəcəm. Məni görəndə yaxınlaşmayın. Gözəl insanlar, əzizlərim. Mən özüm nə lazımdırsa Instagram səhifəmdə mənim 1 milyona yaxın izləyicim var. Mən özüm çatdıracam, narahat olma. Onun da seçimi yalnız və yalnız Maqazinlər Maqazini, ATV Maqazin onlarla oldu. Bir də ki, de Çinişin vasitəsi ilə çatdıracaq. Mən sizi çox sevirəm. Ən azından danışdıqlarımın da bilirəm ki, heç birisini montaj eləməyəcəksiniz. Mən o müğənnilərdən deyiləm. Danışım, sonra zəng eləyim, deyim ki, nə olar onu vermə də. Xatirənin boşanma xəbəri əsassız olsa da, Natəvan Həbibinin ötən ildən bəri gündəmə gələn, gah boşandı deyilib, gah da təqzib olunan məlumatı axır ki, təsdiqini tapdı. Həbibi rəsmən boşandığını elan etdi. Evdə vəziyyət nəfərdir? Hansı evdə? Yenə mamangilləsən? Hə. Həmkarım Zaurla Günayın Zaurla Günaydın verilişində Nata ilk və son dəfə danışdı. Bir yerdəsiniz, yoxsa tamam ayrılmışsınız, tamam? Mövzu bağlandı da, yəni, çox. Bitirdiniz də, artıq bitdi, hə? Tamam. Da. Heç olmasa bir uşaq olardı. Qismət alınmadı da, neymiş? Səhvəməli belə məsləhət imiş. Biz də Natəvanın özəl həyatı ilə bağlı verdiyi bu qərarına hörmətlə yanaşıb keçirik digər məşhurlara.